Şəhidlər xiyabanından birbaşa yayımlarımız davam edir. Vətəndaşlarımız Şəhidlər xiyabanını ziyaret etməyə davam edir. Məhz 31 il öncə 19-undan 20-sinə keçən gecə yanvar ayının Azərbaycan xalqı müstəqillik yoluna qədəm qoydu və bu yol uğrunda öz qəhrəmanlıq və şücaət sənnaməsini yazdı. Məhz o gecə mərdlik və cəsarət gecəsi idi, hansı ki, bugün Azərbaycan xalqının həmrəy, bir olmağına, bizim müstəqil və azad olmağımızın ilk addımları 19-undan 20-sinə keçən gecə atıldı. İkinci vətən müharibəsi, ikinci Qarabağ müharibəsinin iştirakçıları, yaşlılar, uşaqlar, məktəblilər və milli mənsubiyyətindən asılı olmayaraq hər kəs, hər bir Azərbaycan vətəndaşı özünə borc bilir ki, bu qəhrəmanlarımızı, Şəhidlər xiyabanında uyuyan bu qəhrəmanlarımızı gəlib ziyarət etsinlər və onları heç vaxt unutmasınlar və unutturmasınlar. Şəhidlər xiyabanından birbaşa yayımlarımız davam edəcək, siz isə Real TV-ni izləməkdə qalın. Thank you.